Selam Üstad, hasta nabaş. Hoş geldin. Hoş bulduk. Teşekkür. Hem kayda alıyorum izin varsa. Dedim gelirken bir şiirle karşılayabilir mi Üstad? O zaman tamam, içeri video alayım. Evet, İslam şairi, Türk şairi Üstad Şehriyar'ın makamındayız. Selamun aleyküm. Evet, ne güzel, ne güzel. Valla tebrik ederim, çok güzel bir çalışma. Eser sahibi, ben ona göre. Aa. Siz ne cahsız, neyiniz siz? Biz destursuz böyle girdik buraya ama. Bunlar da Üstad Şehriyar'ın kitapları herhalde. Evet. Çok güzel bir müzesi var. Tamam. Evet, şu anda Üstad Şehriyar'ın mezarı başındayız. Şair dostumuz Davut Huşenk Bey bize mezarı başındaki şiiri okuyacak. Buyurun efendim. Üstad Şehriyar'ın mezarında böyle yazdım şiir. Mihrab-ı Şefek'de özümü secdede gördüm. Qan içə qəmim yox, üzüm olsun sənə sahib. Bu toprağın altında Seyyid Məhəmməd Hüseyn Behçəti Təbrizi Şəhriyar təxəllüslü İranlı şair yadı. Çok sağ olun, teşekkür ederim. Evet, Üstad Şehriyar'ın mezarı başında bir şair dostumuzla karşılaştık. Üstad Muhammedi Bey, Üstadım hoş geldiniz. Sağ olun. Bize ne söylemek istersiniz? Sizi de hoş bulduk. Türkiye'den insanlarım. Bunların iki sizinle görüşürüm, ben çok sevinirim. Sağ olun. Eyvallah. Olasınız. Çok hoş gelmişsiniz. Bura Məqbərətü Şüəradır adı. Demek olar ki, bura birinci adı Sırxab qəbirstanlığıdır, ya məzaristanıdır. Burada böyük şairlərin habelə 410 nəfər, 410 kişinin məzarı burada olubdur, şairin məzarı burada olubdur. Bu habelə bu məhəllədə, bu küyda universitetin olması bahis olubdur ki, başqa şəhərlərdən, başqa ölkələrdən gələn şairlər, yazıçılar hamısı bu məhəlliyə rəğbət göstərsinlər və gəlsinlər, burada yaşasınlar və yaşayandan sonra öləndə gəlsinlər, məzarları bu məzaristanda olsun. Ona görə 410 kişinin məzarı bu məzaristandadır. Əgər bunlardan istəyək ad aparaq, deyərik Əsədi Tusi, Xaqani Şirvani, Humami Təbrizi, Qətrani Təbrizi, Lisani Şirazi, Zəhiriddin Fariyabi, Şapur Neyşaburi, habelə say gəlsin, Zəhiriddin Fariyabi, müasir dövrə gələndə, Qacar dövrünə gələndə, Qaim Məqam Fərahani, Şəhid Siqqətül İslam, və bu müasir dövrdə Həzrət Ustad Şəhriyarın məzarı ki bura demək olar bir çox önəmli və yüksək səviyyədə tanınmış bir məzaristan olur. Yəni hər harda Təbrizin adı gəlirsə, Məqbərət-i Şüəra da ya Sırxab məzaristanı da orada adı gəlir. Mən Türkiyədən gələn qonaqlarımıza, habelə əzizlərimizə həmişə bunu deyərəm ki, əgər biz bunu, siz buna fəxr eləyirsinizsə ki, Molananın qəbri Qunyadadır, amma biz buna fəxr eləyirik ki, əgər Qunyada da yatmış olsa, Sırxab məzaristanının toprağının üstündə yatmışdır. Çün o zaman Molana sifariş edir ki, hər kəs Təbrizdən mənim görüşümə gəlirsə, əli boş gəlsə, sovqatsız gəlsə, hədiyəsiz gəlsə, mən ona yol verməyəcəyəm. Gələk Təbrizlilər, Azərbaycanlılar mənə sovqatla gəlsinlər. Bu sovqat nə mənədir, nə istəyirsən,
deyir ki, Sırxav qəbirstanlığının torpağından bir ovuc mənim üçün sovqat gətirir. Bu torpaqları öz xanəqahında yığıb saxlamışdı. Öləndə vəsiyyət edir ki, məni Sırxav torpağının üstünə qoyun. Çox güzel. Kunyada bu qəbri, məzarı qazırlar. Bu torpaqları yayırlar məzarın yerinə, evet. Sırxav torpağının qəbristanına, məzaristanından gedən torpaqları və Mevlana'nın cənazəsini o torpağın üstünə qoyurlar. Ellerinizi odur ki, bura əvvəldən, öndən ən böyük və tanınmış və müqəddəs bir yer olubdur. Çox güzel. Ona görə usta Şəhriyar istəyibdir ki, məzarı burada olsun və bu müqəddəs yerdə olsun, gəlib və bu müqəddəs yerdə qərar tapıbdır. Ustad Şəhriyarın da haqqında danışmaq daha da çox gözəl və siz bizdən yaxşı tanıyırsınız. Ustad Şəhriyar diriliyində İranın sərhəddindən ayağını eşiyə qoymayıbdır. Amma bunun indi divanın vərəqləyanda biz görürük, İki dana İstanbul şehri, Türkçə görüş şehri vardı. Birisi Türkçü, birisi Farsça. Ki çox dəyərli, elə bil ki, bu neçə illər İstanbulda, Türkiyədə yaşayıbdı, ömür sürübdü və oranı çox gözəl bir şəkildə şehri də yaradıbdı. Və ən tanınmış şehri ki, dünyada səs salıbdı və hamının ürəyində yerləşibdi, Heydər Baba şehridir. Ki bu tablo da ki burada görürsünüz, bu Heydər Baba haqda yaranmış bir tablodur ki, ilk başlanışı Heydər Baba ıldırımlar şaxanda, sellər sular şaqqıldayıb axanda, qızlar ona səhv bağlayıb baxanda, səlam olsun Şövkətizə, Elizə, mənim də bir adım gəlsin Dilizə. Ya uşaq olub ağaç minib aç gəzdirən günlərim, ya aşıqlar ki neçə bəndidə bu aşıqlara işarə olub Heydər Baba şehrində, Azərbaycanın şənlik, habelə, birlik izadı, ya çobanların Heydər Baba dağında qoyunlarını yayıb, habelə oturub, ney çalıb onda şey eləməkləri, ya köçəri quşların eldən elə sərhədsiz köçmələri, getmələri, gəlmələri, ya rəxşəndənin ki Ustad Şəhriyarın uşaqlıq dövrünün oynayan belə bir-birisi ilə oynayan bir bibi qızısı və Ustad Şəhriyarın demək olar ki ən yaxın yoldaşı Heydər Baba dağları və nəhayətdə Ustad Şəhriyarın qocalıq zamanında öfüqdən bu keçmişlərə həsrətlə baxması. Bu dağ Heydər Baba dağlarıdır ki, Ustad Şəhriyar 7 yaşınacan o dağların ətəyində yaranan qış qurşaq ya qayış qurşaq və ya xışcanab köyü ki, Ustad Şəhriyar 7 yaşınacan o kətlərdə, o köylərdə yaşayıbdır. Evet. 7 yaşından sonra qayıdıb Təbrizə və burada təhsil alıb. Çox təşəkkür edirik. Ağzınıza sağlıq. Sağ olun. Əlləriniz dərd görməsin. Salam. Məhəmməd Akif Ərsoy ki, daha Türkiyənin tanınmış şairidir. Evet. Bu kitab demək olar ki, çox zəhmətlə, habelə Latin əlifbasından, Türkiyə əlifbasından, İran əlifbasına köçürülübdir. Bunu köçürən Məhsud Sədr Məhəmmədi adlar bir yazıcı və şairdir. Şimdi özü demək olar fəlsəfə və tarix döşkürasıdır və çox gözəl şəkildə Akifin şehirlərini, hətta o cümlə kəlmələr, yox, farsa da türkçədir. Türkçə, türkçədir, Azəri türkçəsindədir. O kəlmələr ki, demək olar, İstanbulcadır və burada Azəri cəfaşa düşünürlər, onlara izah verilibdir, izah vardır. Və demək olar ki, bir dəyərli
əsərdir və bu kitablar və bu yazılar və bu zatlar demək olar ki, həm o tarim mədəniyyətinə, həm bu tarim mədəniyyətinə bir körpü kimi körpüdür ki, o tay şairlər bu tayda tanınsınlar, bu tayda şairlər o tayda tanınsınlar. Evet. Bir dəyərli izahlarla yaranmış bir şeydirlər. Çok teşekkür ederim. İstifadə edeceğiz inşallah. Tebriz'den kayıt alıyoruz değil mi hocam? Tebriz'den böyle Muhammed Akif Ersoy'u konuştuk. Buradan Sebil-i Reşat okurlarına selam olsun diyelim. Çok sağ olun. Kaydı bitirdim.